Avqustun 14-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Orucovun sədirliyi ilə Toluş Sədu qəzetinin baş redaktoru Hilal Məmmədovun iş üzrə məhkəmə iclası keçirilib. Proses iş üzrə Şahid Nizami Rayon Polis İdarəsinin İstintaq Şöbəsinin müstəntiqi Ceyhun Kərimovun dindirilməsi ilə davam edib. Şahid Ceyhun Kərimov Hilal Məmmədov həbs olunan gün onun barəsində toplanmış materialların baş narkotiklərlə mübarizə idarəsinə daxil olduqdan sonra işin ona həvalə olunduğunu məhkəməyə bildirib. Ceyhun Kərimov jurnalist barəsində Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi, qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma ilə cinayət işinin başlandığını və hal şahidlərinin, eləcə də müdafiə vəkillərinin iştirakı ilə evində və üzərində axtarış aparıldığını məhkəməyə bildirib. Bugün Hilal Məmmədov iş üzrə məhkəmə prosesi davam etdirildi. Bu prosesdə müdafiə tərəfinin vəsatəti əsasında Hilal Məmmədov işinin yəni başlanğıcında onun işinə aparan sahələrin tərkibində olan müstəntiq Ceyhun Kərimov Nizam rayon polis idarəsi müstəntiqi bildirilməlidir. Amma çox təəssüf ki, məhkəmə müdafiə tərəfinə müstəntiqə lazım olan sualları vermək üçün şərait yaratmadı. Yəni faktiki olaraq formal olaraq yəni bizim vəsatətimiz təmin olundu, müstəntiq gəldi, güya dindirildi. Amma əslində bu dindirmə deyildi. Nəyə görə? Çünki bizim tərəfimizdən verilən əsas bütün sualları məhkəmə çıxardırdı. Bura imtihan deyil, bura universitet deyil və s. əsaslar. Yəni faktiki olaraq formal baxımdan bir dekorativ olaraq sübut eləmək istədilər ki, yəni bu proses güya ədalətli keçir. Yəni prosesual normalara riayət olunur. Amma faktiki olaraqsa yəni heç olmasaydı bundan daha yaxşı. Nə vaxt təyin olunur? Proses nə vaxt təyin olunur? Proses gələn 3-cü günə, eyni vaxtda, yəni hər bir həftənin 3-cü günü aparılır, ayın 21-də. Xatırladaq ki, Hilal Məmmədov Cinayət Məcəlləsinin 234.4.3-cü qanunsuz olaraq küllü miqdarda narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, 274-cü dövlətə xəyanət və 283-cü milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınması maddələri ilə ittiham edilir.